Azərbaycan ordusunun Qarabağdakı bölmələrinin uğurlu əməliyyat nəticəsində erməni qoşunları ciddi itki verib və cəbhənin müxtəlif istiqamətlərində geri çəkilmək məcburiyyətində qalıb. Erməni general-mayor Artak Tonoyan dünən gecə Qarabağda məhv edilib. Artak Tonoyan əvvəllər Ermənistan ordusunun sülh məramlı qüvvələr briqadasına rəhbərlik edib. O, oktyabrın 13-də Ermənistan Müdafiə Nazirliyi tərəfindən Qarabağ cəbhəsinə göndərilib və orada Azərbaycan ordusu tərəfindən məhv edilib. Yaşasın Azərbaycan ordusu, Qarabağ Azərbaycandır.